bu çok gayretli bir əsl Azerbaycan kadını bir simvolu olabileceği bir şəxsiyyətdir. Cavid Efendi'nin evinde bak belə bir radio da var. Dinleyermiş radionu ve bu radiodan kopan seslere dikkat yetirermiş. Bilirsen bu kimin sözleridir? Yok yoldaş Bagirov. Cavid hakkında sənəd getirmişsən ki qol çəkim. Elə bu vaxt radioda onun qəzəlini oxuyurlar. 30-cu illərin ikinci yarısından sonra bu radiodan dəhşətli səslər gəlməyə başlamışdı. Və Azərbaycanda yenidən tüğyan edən repressiya dalğaları haqqında xəbərlərin bir qismi də radiodan səslənərdi. Cavid Efendi mətin insanı idi. Cavid Efendi öz yazdıqlarına geniş oxucu kütləsinə təhvil verən bir insan idi və o yazdıqları barədə əvvəllər daha çox müsbət fikirlər Azərbaycanın ən lirik şairi deyə söylənilən fikirlərdən sonra isə birdən-birə bütün fikirlər dəyişməyə başlamışdı. Baxmayaraq ki, onun yazdığı əsərlər haqqında sağlığında da müəyyən tənqidi fikirlər söylənilərdi. Cavid Efendi çox hazır cavab insanı idi və bir gün ona yaxınlaşıb Cavid Efendi, bu əsərləri niyə belə çətin yazırsınız? Biz bunu başa düşmürük deyən bir insana demişdi. Mən onu baş üçün yazmışam, boş üçün yox. Cavid 1941-ci ildə dünyasını dəyişəndə Müşkinaz xanım gecə yuxu görmüşdü və dəhşətli bir yuxu görmüşdü və dəhşətli yuxudan oyanaraq lampanı sındırmışdı və çili-çili etmişdi. Öz-özünə yuxudan oyanmışdı və söyləmişdi, ay Allah, bu nə yuxuydu mən gördüm. Səsə, lampanın sınma səsinə evladları da, Toğrul da, Turan da oyanmışdılar və onlar da babalarını yuxuda görmüşdülər. Baba deyə müraciət edərdilər Cavid Efendiyə evladları və bu nə dəhşətli yuxudur, hamısı eyni bir dəhşəti görmüşdülər. Onlar bilmirdilər ki, Cavid Efendi əlillər evində həmin gecə dünyasını dəyişib, sadəcə olaraq bu onların yuxusuna qorxulu bir yuxu kimi daxil olmuşdu. Burada gördüyünüz bu tarixi eksponatlar, bu tarixi əks etdirən yazılar, sənədlər, fotolar hədsiz dərəcədə çox dəyərlidir. Burada Cavidin həyatı ilə bağlı ona verilmiş atestat, onun müəlliminin foto şəkli, müxtəlif diplomlar və eləcə də şəxsən Cavid Efendiyə verilmiş sənədlər hədsiz dərəcədə dəyərlidir və maraqlıdır. Cavid Efendi Azərbaycan müəllimlik sənətində bəlkə ilk şəxsiyyətdir ki, onun sağlığında adına bir məktəb verilmişdi. 1924-cü ildən 27-ci ilə qədər Cavidin adını daşıyan məktəb var idi və bu məktəbin məzunları olan məşhur insanlar var idilər. Onun xatirə gecəsi keçirilmişdi həmin o dövrlərdə və diqqət yetirin, Bakı 1922-ci il bu Cavid gecəsi haqqında keçiriləcək bir tədbirdən döş nişanı indiyə qədər qorunub saxlanmaqdadır. Tağı Sidqi onun böyük müəllimlərindən biri Cavid Efendi haqqında yazırdı. Özü də müəllim olan Cavid dərs aldığı insanların hamısını daim ən dərin ehtiramla xatırlasa da, iki ad onun üçün xüsusən əzizdir. İlk müəllimləri böyük qardaşı Şeyx Məhəmməd və məktəbi tərbiyyədəki ustadı Məhəmməd Tağı Sidqi. Bu insanlar həqiqətən Cavid Efendi üçün hədsiz dərəcədə vacib olan insanlar idi. Bu sənədlərə baxarkən təəssüf hissi və bir də həyəcan hissi keçirməmək mümkün deyil. Bu masa da bu ev üçün və Cavid sevərlər üçün hədsiz dərəcədə əzizdir. Bu kiçik masanın arxasında Cavidlər mehriban bir ailə olaraq gələr, əyləşər və hökmən bir yerdə yemək yiyər, söhbət edərdilər. Ümumiyyətlə, mənzildə iki masa var və hər ikisi Cavidlərin ən əziz və onlar haqqında danışarkən ən əziz eksponatlardan biridir.
Bu masa haqqında məxsus olaraq danışmaq istərdim. Burada əyləşərdi Cavid Əfəndi. Evin böyüyü kimi süfrənin başında. Onunla üzbəüzdə xanıma əyləşərdi, Mişkinaz xanım. Ertuğrul burada əyləşərdi. Onunla üzbəüz isə evin son beşiyi Turan xanım əyləşərdi. Yeri gəlmişkən, bugün Turan xanımın ad günündə bizim üçün bu mənzilə təşrif buyurmaq və çəkiliş günümüzün məhz bugünə təsadüf etməsini də mən sadəcə təsadüf deyə adlandırmazdım. Yəqin ki, burada da bir qanuna uyğunluqlar var. Azərbaycan Respublikasının milli lideri Cənab Heydər Əliyev Cavidin ev muzeyini ziyarət edərkən Turan xanım tərəfindən ona böyük hörmət və ehtiram əlaməti olaraq onu Cavid Əfəndinin yerində və bu evdə süfrənin başında əyləşdirmişdilər. O burada Cavidin yerində əyləşmişdi. Bunun özündə də bir simvolizm var. Və bir də bugün biz Cavid Əfəndinin yazdığı əsərlərə yadigar qalmasında və müəyyən əsərlərin üzə çıxmasında da bu masaya borcluyuq. Cavid Əfəndi bu masanı sifariş etdirərkən sadəcə olaraq bu siirtmələri nəzərdə tutmamışdı. Boş yer qalmasın deyə usta, bu masanı hazırlayan usta, bax burada belə siirtmələr nəzərdə tutmuşdu. Maraqlıdır. Yemək masasında adətən siirtmələr olmaz. Amma ustanın düzəltdiyi bu siirtmələr bir xilas rolunu oynamışdı. Çünki uzun illər tam təsadüf nəticəsində heç kəsin ağlına gəlmədiyi tərzdə buradan Cavidin yazı dəftəri, ümumi dəftəri çıxmışdı. Və maraqlıdır. 1937-ci ildə gecə vaxtı bu evə gələn həmin o üç nəfər evi ələk vələk eləyəndən sonra heç birinin ağlına gəlməmişdi ki, burada müəyyən əl yazmaları var. Və bu çox uzun illər sonra tam təsadüf nəticəsində aşkar olunmuşdu. Cavidin evində dəfələrlə axtarış olmuşdu. Amma heç kəs bura baxmamışdı. Burada da Allahın bir lütfünü gəlin hesab edək ki, bu bir lütf idi. Bizim üçün, bizim nəsil üçün olan bir lütf idi. Çünki bizə lazım idi bu əsərlər. Baxmayaraq ki, Cavid Əfəndinin əsərlərinin müxtəlif nüsxələri var idi və həbs olunarkən onların bir çoxu aparılmışdı. Bura baxan olmamışdı. Və nə yaxşı ki, müəyyən əsərlərin əl yazmaları və müəyyən hissələri həmin o dəftərin içində qorunaraq burada saxlanmışdı. Onların ağlına gəlməmişdi ki, yemək masasının gözləri ola bilər. Və xoş təsadüfdür ki, bu masanın üç gözündə indi Cavid'dən bizə çox nadir əl yazıları, qeydlər qalmışdı. Bu otaq, balaca otaq əslində yataq otağı idi və sonrakı dövrlərdə ev muzeyi təşkil olunanda bu otağın funksiyasını bir qədər dəyişdilər və bu da anlaşılandı. Cavid Əfəndiyə aid ola biləcək bir çox dəyərli əşyalar burada yerləşdirildi. İlk olaraq diqqətinizi bax bu kitablara yönəltmək istərdim. Bu çox əziz kitablardır. Cavid Əfəndinin ən çox sevdiyi və dəyərləndirdiyi kitabdır. 20-ci ilin əvvəllərində Mişkinaz xanım ağır xəstələnir və ailə maddi sarsıntı içərisində idi. Həqiqətən həmin dövrlərdə Cavid Əfəndinin maddi vəziyyəti çox ağır idi. Adi bir məktəbdə müəllimlik etdiyi halda onun üçün bahalı dərmanlar almaq və öz xanımını xilas etmək böyük bir problem idi. Ağrıların şiddətləndiyi axşam vaxtı Cavid Əfəndi dözmür, kitab rəfinə yaxınlaşır. Kitabları bir-bir götürür, qoyur, götürür, qoyur və nəhayət arasından bir neçəsini seçir. Aparıb bukinistə təhvil verir, əvəzində hər hansı bir maddi vəsait götürür və dərman alaraq evə qayıdır. Həyat yoldaşı Mişkinaz xanım bu hadisəni ürək ağrısı ilə xatırlayır, çünki Cavid Əfəndi kitablara qarşı hədsiz dərəcədə diqqətli idi. Bir qədər vaxt keçəcək, bir neçə il sonra artıq onun kitablarının özləri hədəfə çevriləcək və bolşeviklər tərəfindən möhkəm qərarlar qəbul edəcək. Bu kitablar yandırılmalıdır, təsəvvür edin, belə bir hadisələr olmuşdu. Amma insanlar var idi ki, bunu etmirdilər. Bu barədə mən sizə məlumat verəcəm. 1937-ci ildə bu evdən iyunun 4-də Cavid həbs edilmişdi. Cavid Əfəndi bu masa arxasında əyləşərək Azər poemasından
Azər düşünərkən hissəsini yazırdı. Gecə saat 11-ə yaxın idi və birdən qapı döyüldü. Kimdir gecənin bu vaxtında qapını döyən deyə narahatçılıqla qapını açdı. Tanımadığı 3 nəfər içəri daxil oldu. Yığışın deyə ona əmr etdilər. Cavid əfəndi ölkədə baş qaldıran repressiyalardan xəbərdar idi və sakitcə otağa daxil olur və həyat yoldaşı Mişkinaz xanım narahat bir narahat halda insanların qarşısına çıxır. Cavid toplanmalı idi. Otaqda yüngülvari axtarış apardıqdan sonra və əsərlərini və əl yazmalarını topladıqdan sonra bəlkə bu əl yazmalar bir neçə nüsxədir, onlardan birini saxlayasınız deyə gələn insanlara müraciət etdim. Olmaz deyə söylədilər. O geyindi, özü üçün lazım olan və deyilən əşyaları topladı. Cip saatını götürmək istədi. Lazım deyil deyə Müşkinaz xanım ona söylədi. Müşkinaz xanım bilirdi ki, Cavid çox narahat bir insandır və gedəcəyi yerdə narahat olaraq tez-tez saatına baxacağı haqqında düşünürdü və buna görə də saati götürməyə ona məsləhət görmədi. O saat buradadır. Bax, bu həmin o saatdır. Bu saat Cavid əfəndi həbsə yollanarkən evdə saxladığı saatdır. Bu onun eynəyidir. Gözləri çox pis görürdü və illər keçəcək, onun görmə qabiliyyəti lap körlanacaq, axırda isə gözləri tamamilə tutulacaq. Bu hadisə Sibirdə baş verəcək. Vəfat edərkən o demək olar ki, heç nəyi görmürdü, əfsuslar. NKVD tərəfindən Cavid Əfəndiyə açılmış iş. Bu işin nə dərəcədə absurd olduğu yəqin sizə aydındır. Onu çox çək-çevir etmişlər. Əsərlərində yabancılığa meyl etməsindən danışırdılar. Niyə görə onun əsərlərinin adlarında millilik yoxdur, yeni dövrə aid bir şey yoxdur, deyirdilər. Tam absurd bir fikirlər. Niyə görə onun əsərləri Azər, Siyavuş, Peyğəmbər, İblis, Xəyyam deyə adlanır? Niyə görə onun əsərlərində kolxoz haqqında yazılmır? Əsas ona olunan ittihamlardan, bunlardan ibarət idi. Gülüş doğurur, acı bir gülüş doğurur. Cavid Əfəndi papiros çəkərdi və həmin gecə, həbs olunan gecə təxminən bir qutu yarım papiros çəkmişdi. Bu, Mişkinaz xanımı çox narahat edirdi və o bilirdi ki, bunu etmək olmaz, onun səhhətinə ziyan verəcək. Və uzun illər sonra həbsdə olarkən, mənə maxorka göndərin deyə məktubunda yazarkən, Cavid Əfəndinin halını özündə aşkar edərək çox üzülmüşdü. Can Cavidim, bir zamanlar ən bahalı papirosları çəkirdin, indi gör maxorkanın ümidinə qalmışsan, deyə əziyyət çəkirdi. Cavid Əfəndinin məktubları bax bu şəkildə idi. Ona öz doğma dilində yazmağa icazə vermirdilər. Çünki bu məktubları Azərbaycan dilində əsgərlik bayla oxumaq mümkün deyil və onun da nə yazıldığından xəbərdar olmalı idi NKVD. Rus dilində yazırdı və bəzən məktubları parça-parça gəlirdi. Hissə isə cırılmış vəziyyətdə gəlirdi. Cavidən bir neçə məktub gəlib Sibirdə olarkən və o məktubların bir qismi, bax burada, qorunub saxlanılır bu Cavidən qalma yadigarlardan biridir. Azərbaycanın görkəmli rəssamı Oqtay Sadıqzadə. O, repressiya qurbanları haqqında tam simvolik olaraq belə bir əsər işləmişdi. Bu əsərdə o dövrün məşhur ziyalıları əks olunmuşlar. Başda Cavid Əfəndi idi. Həbsxana nömrəsi 11-13. Maraqlıdır, 1 və 3 rəqəmləri onun həbsxana işində ona qarşı yönlənilən ittihamlarda da öz əksini tapmışdı. 13-133 nömrəli iş. Bu Cavidə NKVD tərəfindən açılmış bir iş idi. Sirdaş olaraq sizə bir sualla müraciət etmək istərdim.